Valisamanın anasıyam. Valisamanı tutuklar, bize mülakat vermeyler. Hatta hakkı telefon da vermeyler danışarak. Ben nicaranım. İstem görem, görem mərizdir, görem halı nəzüldür. Bu cəhətdə peziş şula. Aslan bilmem davaların alırlar, almayırlar. Azmayış verir, vermir. Tüm kəbədi, kəbədi narahatdır. Rudalarında işgal var. Fişarı yuxarıdır. Bu cəhətdə peziş şula. Bəli, bizə heç kilo vermirlər. Mən görəm uşağımın nə idi, xar dərdi, nə türdü, bəzi nə türdü. Nicaranam. Valeh bir iş görməyib ki, valeh tutub apaqda zindanam. Valeh heç xəlaf iş görməyibdir. Valeh fəqət karicərdir. Karicərdən difa eləyibdir. Heç bir xəta iş görməyib ki, onu bir xud yerə aparıb salıblar zindanam.